Salam, hər vaxtınız xeyir olsun. Mən Sərvər Rəşidov. Bu videoda sizə birləşmələr nəzəriyyəsinə aid dim test toplusundan sadədən mürəkkəbə bütün sualların həllərini verməyə çalışacağım. O zaman birinci sualdan başlayaq. Permütasiya 5-dən 5 mövzu izahındakı videoya baxdıqsa, permütasiya 5-dən 5, 5 faktorial deməkdir. Permütasiya 5-dən 4 isə belə izah eləmişdim ki, 5, 4, 3, 2, yəni 5-dən başlayaraq 4 dənə hasil. Permütasiya 5 faktoru ne demektir? 5, 4, 3, 2, 1. Matriz olduğu kimi kalır. Gördüğünüz gibi 5, 4, 3, 7 cevap kaldı. 1, C variant. Permütasiya 4'dan 4 ne demektir? 4 faktoriyal. Permütasiya 4'dan 3 ne demektir? 4'dan başlayarak 3 tane hasıl. 4, 3, 2. 4 faktoriyal 4, 3, 2, 4'dan 1'e kadar elde edilen hasildir. Bu ise 4, 3, 2 olarak kalır. İxtisar getdi cevap oldu. 1, C variantı. Növbəti sualımız 3 nömrəli sual, 4 nömrəli sual, 5 nömrəli sual. Deməli 9 faktoriyalı həmişə deyirik böyükdən başlayırıq. Böyükdən başlayırıq. 3 nömrəli sual. 9, 8, 7, 6, 5 faktoriyalda dayandıq. 5 faktoriyalı mərkəzə gedəcək. 4 faktoriyalı açıram. 4, 3, 2, 1. 5 faktoriyallar getdi mi? Qaldı sürətdə. Bax, bu 4 2'ye vurulur, 8 aparır. Qaldı məxrəzə 3. Getdi 9'dan qaldı sürətdə 3. Məxrəzə 1 qaldı sürətdə 3 vur 7. 3 vur 7, 21. Aha. Vay. 6 da var. Hə, 6 da var. 6 vur 3 vur 7. Şok oldum. 18 vur 7. O deyəcək 126. Y variant. 4-cü sual. 10 8-ə qədər açıram. 10 9 8 faktorial. 8 faktorial qalıb. 2 faktorialda 2 vuraq 1-dir. Yəni 2-dir. 8 faktorial getdi. 9 90 bölü 2 45 45 A variantı. 5-ci sual. Deməli, kombinezon 8-dən 5 nə deməkdir? Kombinezon 8-dən 5 demişdim ki, kombinezon 8-dən 8-dən 5-in çıxsın. 3 deməkdir. Yəni, bunlar eyni şeydir. 8, 7, 6. 3 dənə hasil. Məxrəzə isə 1-dən bu 3-ə qədər. 1, 2, 3. 2 vur 3. 6 ilə də 6 getdi. Qaldı 50, 6, 8 vur 7 ilə D variantı. Sonra, üstündə sual getdi. 5 dənə sual getdi. 6, 7, 8-ə işləyək. 3 işləyək ki, işimiz biraz daha sürətli olsun. Bunlar asan suallardır. Deməli, 6-cı sual. Kombinezon 6-dan 3-ə deməkdir? 6-dan başlayaraq 3 dənə hasil. Məxrəzdə isə 1-dən 3-ə qədər. 1-dən bu 3-ə qədər hasil. 1, 2, 3. 1, 2, 3 nə eləyir? 6 eləyir. 6 ilə getdi. 5 dəfə 3-ün 15 yoxdur cavablarda. 6, 5, 4-dür bu şagirdlər. Yenə mexanik səhv edin. 6, 5, 4, 1, 2, 3. 1, 2, 3, 6-ın apardı. 5 dəfə 4-ün 20 eləyir. Olur belə şeylər. 7, 3. Permütasiyadır bu. Permütasiya 7-dən 3 nə deməkdir? 7-dən başlayaraq 3 dənə hasil. 7, 6, 5. 7, 6, 5. 30 vur 7, 210 B variantı. Permütasiya 8-dən 3 nə deməkdir? 8-dən başlayaraq 3 dənə hasil. Bu 3 sayın göstərir. 8, 7, 6. 8 dəfə 7-nin 56-nı vuracaq 6-ya. Axır 6 ilə qutaracaq. Yəqin ki, 336 cavab B variantı. Biri asan yollardan istifadə edə bilərsiniz. Deməli, bu 8 idi. 9, 10. 9, 10-a baxaq. Deməli, 6 faktoriyal topla 5 faktoriyal. Həmişə biz dedik, böyüyü açırıq kiçiyə qədər. Düzdür. 6 faktoriyalı 5 faktoriyaya qədər açsam ki, ixtisar gitsin. 6 faktoriyal nə deməkdir? 6 vuraq 5 faktoriyal. Üstəcə ilə ki, 5 faktoriyal. Hələ ki, 7 faktoriyalı saxlayıram, baxacaq vəziyyətə. Sürətdən 5 faktoriyalı ortaq vuruq çıxsa, qalın mı onların əmsalları cəmi? 5 faktoriyalı əmsalı 6, topla 1. Düzdür. Məxrəzdən isə 7 faktoriyal hələ ki, qalıbdır. Demək, sürətdə nə oldu? Sürətdə oldu 5 faktoriyal vurulsun, 6 topla 1, 7. Məxrəzdən 7 faktoriyalı 5-ə qədər açıram. 7 vur, 6 vur, 5 faktoriyalı da saxlayıram ki, bunlar geçsin. 7-lər də getdi, qalxız məxrəzdə 6, sürətdə 1, 6-da 1, Y variantı. Yenə sürətdə dedim, böyüklər açırıq balacaya qədər. 6 vurulsun 5 faktoriyal, çıxaq 5 faktoriyal. Bölünsün 7 faktoriyal.
Sürətdən 5 faktoriyal ortaq vuruq çıxdı, qaldı 6 minus 1. 7 faktoriyal da durubdu yerində, heç ələ qaşmır. 5 faktoriyal, 6 çıx 1 nədir? Elə 5 eləyir. 7 faktoriyal açıram, 5-ə qədər açıram ki, xısa geçsin. 7, 6, burada 5 faktoriyal qoyub dayanırsan, faktoriyallar getdi. Deməli, 6 və 7-in 42-də 5. 42-də 5. D variantı. Deməli, 11-ci sualdan davam edirik. 11-ci sual. 55 faktoriyal, 55 faktoriyal 54-də qaçıram, 54-də 53-ə qədər açıram ki, xısa geçsin. Böyüyü balacaya qədər açırsınız. 55 faktoriyal yazıram, 55, vurulsun 54, faktoriyal qoyub saxlayıram ki, məxrəcdəki ilə getsin. Çıxaq, 54 faktoriyalı 54, vuraq 53, faktoriyal qoyub saxlayıram ki, bunlar getsinlər hara, getsinlər ixtisara. Bunlar getdi, deməli nə qaldı məxrəcdə, sürətdə 55 qalmışdı, çıxaq burada da 54 qalmışdı, 1 D variantı. Onu 9-a qədər açın, 10 vurulsun 9 faktoriyal, məxrəcdə 9 faktoriyal. Çıxaq, 9 da 8-ə qədər açıram. 9 faktoriyal, 9 vurulsun 8 faktoriyal qoyub saxlayıram ki, məxrəcdən getsinlər. 9 faktoriyal getdi, bunlar 8 faktoriyal getdi, qaldı 10 minus 9. 1, B variantı. 13-14 nömrəli sualımız gəlir. Burada yəni birbaşa hesablayacaq. 5 faktoriyal 120-dir şagirdlər, 5, 4, 3, 2, 1. 2 faktoriyal da 2-dir, cavab oldu 118, D variantı. 4 faktoriyal 4, 3, 2, 1, 24-dür. 3 faktoriyal 3, 2, 1, 6-dır. Cəmin soruşur, 30 D variantı. Yəni 5-dən 2-sini çıxanda 3 faktoriyal qalmır. 4 faktoriyal topla 3 faktoriyal 7 faktoriyal eləmir. Faktoriyalların toplanması və çıxılması yoxdur. Deməli, 14 idi bu. Gəlir bizim 15-ci sualımız. Deməli, 5 faktoriyal nə elədi? 120 elədi. Onda sürətdə 120 çıx 1, 120 topla 1. 5 faktoriyal 120 olduğunu əzbərləməyə gərək yoxdur. Sadəcə, o qədər işləmiş ki, artıq əlimiz alışıqdır. 120 çıx 1, 119, 120 topla 1, 121, məxəzə 121 ilə getdilər, qaldı 119, D variant. 4 faktoriyal 21 deyilir. 24 çıx 1, vurulsun. 4 faktoriyal 24 deyilir. 24 topla 1. Bölünsün 25. 24 topla 1 nə eləyir? 25 eləyir. 25 ilə getdi. Qaldı məxəzə 24 çıx 1. Daha doğrusu 3 qaldı. 23. Yəni Y variantı. 6 faktoriyal permütasiya 5-dən 3. Permütasiya 5-dən 3 deməkdir. 5-dən başlayaraq 3 dənə hasil. 5, 4, 3. 3 dənə hasil. 6 faktoriyal nə deməkdir? 6, 5, 4, 3, 2, 1. Bu deməkdir. 5, 4, 3 məxrəcdəkilərdən getdi. Qaldı 6, 2, 1. Yəni 12 A variantı. 7 faktoriyal nə deməkdir? Deyəcəm. Permütasiya 6-dan 4 nə deməkdir? 6-dan başlayaraq 4 dənə hasil. 6-dan başlayıram. 6, 5, 4, 3. Yəni 1, 2, 4 dənə hasil. 7 faktoriyal nə deməkdir? 7, 6, 5, 4, 3. 2 ilə 1 qaldı. Yazaq da. 6, 5, 4, 3. 6, 5, 4, 3. Getdilər. Qaldı 7 vur 2. 14 A variantı. Aydındır. Yəni, böyüyü balacaya qədər açıq ki, işimiz daha da rahatlaşsın. 19-20-ni bərabər kəsək. Deməli, permütasiya 10-dan 10 nə deməkdir? 10 faktoriyal. Video həllə baxdınızsa, daha da mövzu zahına baxdınızsa, orada var. 8-in 8 ilə 8 faktoriyal deməkdir. 10 faktoriyalı da 8-ə qədər açıram ki, böyüyü balacaya qədər açıq ki, ixtisar getsin. Getdilər, gördüyünüz kimi cavab oldu 90 bu. Permütasiya 11-dən 11, 11 faktoriyal, 9-dan 9, 9 faktoriyal, 11 açıram 9-a qədər, 11 vur, 10 vur, 9 faktoriyal, faktoriyal qoyduq, bunlar getdilər, 11 ona vuranda 110 edir, A variantı, deməli gəldik 21-22, 21 ilə 22-ni, daha doğrusu, yox, səhv kəstim, üzrünüzü sayın, geri qaydacaq şagirdlər. Bir dənə də cəhd göstərəcəyik. Görür, alınır. 21-dən başlayacaq. 21, 22, 23, 24. Məsələ tipləri. Qərar verməliyik. Görürsən, məsələni permütasiyana mı, kombinasiyonla mı işləyəcəyik? Deməli, bizdən soruşur ki,
0'dan 9'a kadar 10 tane rəqəm var. 4 elementli 6 çoxluq. Çoxluğun elementlərinin yerini dəyişəndə yenə eyni çoxluq alınır. Yəni çoxluğun elementləri A ilə B idisə, bunların yerini dəyişəndə yenə eyni çoxluq, yəni B A eyni çoxluq alınır. Yəni çoxluğun elementlərinin yerini dəyişəndə məna ifadə etmir. Yer dəyişmə məna ifadə etmir. Açar söz budur. Yer dəyişmə məna ifadə etmirsə, kombinasiyondandır. Əlimizdə verilib 0-dan 9-a qədər 10 dənə rəqəm, 4 elementdə istəyir. Kombinasiyon 10-dan 4. Kombinasiyon 10-dan 4, 10-dan başlayaraq 4 dənə hasil 19, 8, 7 və məxrəcdə 1-dən 4-ə qədər. 1-dən başlayaraq 4-ə qədər. 3, bu da 4. Bax, deməli nə olur? Deməli burada nə olur? Deməli nə olur? Baxa, baxa, baxa. 8, 2-nə apardı, 4. 9, 3-ə apardı, 3. 4-dər də getdi. 21 vuraq 10, 210 dənə. Davam eləyək. Yenə 3 element istəyir. Yenə 6 çoxluq istəyir. Çoxluq mutlaq kombinasiyondandır. 10 dənə rəqəm verilibdir. 3 element istəyir. Kombinasiyon 10-dan 3. Ondan başlayaraq 3 dənə hasil video izahında, mövzu izahında demişəm 19, 8. Məxrəcə isə 1-dən bu 3-ə qədər. Yəni 1, 2, 3. Deməli 9 əvvəl 8-in 72 6-ya bölünəndə 12 eləyir. 72-ni 6-ya böldüm. 12 ona vuranda 120. Tabi belə elədim, siz özünüz ixtisarlaya bilərsiniz. Heç bir 3-ü 1 düz xətt üzərində olmayan 6 nöqtədə neçə düz xətt keçmək olar? Ümumiyyətlə şarjları həndəsə fiqurlarının hamısı kombinasiyonlandır. Və bir nöqtədən heç bir 3-ü 1 düz xətt üzərində deyilsə, və düz xətt üçün 2 dənə nöqtə lazım olacaq, düzdür mü? Düz xətt üçün bizə 2 dənə nöqtə lazım olacaq. 6 dənə nöqtə verilibdir. Hər dəfə ikisindən istifadə edəcəm. Yəni digər ikisi bir düz xətt üzərində ola bilər deməkdir. Kombinasiyon 6-dan 2, 6, 5, 1, 2. 32-yə bölündə 15 B variantı. Həndəsə fiqurlarının hamısı kombinasiyonlandı bir mənalı şəkildə. Çevrə üzərində 5 nöqtədən neçə müxtəlif vətər keçmək olar? Çevrə üzərində diqqətinə baxaq. 1, 2, 3, 4, 5 dənə nöqtə qeyd edirik. Vətər. Vətər üçün bizə nə lazımdır? Bax, gördüyünüz iki nöqtə lazımdır. Bax, gördüyünüz kimi iki nöqtə lazımdır vətər üçün. Vətər çevrənin ixtiyarı iki nöqtəsini kəsən, iki nöqtəsini kəsən düz xətt parçasına deyilir də. Deməli, 5 nöqtədən bizə 5 dənə nöqtə verilibdir. Hər dəfə ikisini istifadə edirəm. Kombinasiyon 5-dən 2. Niyə kombinasiyonlar? Yaddaşal həndəsə fiqurlar. 4 bucaqlı, 3 bucaq, çevrə, vətər, vektor hamısı kombinasiyonlandı. Kombinasiyon 5-dən 2. Yəni 5 vur 4, 1 vur 2. 20 bölü 2, 10 dənə Y variantı 25-dən davam edirik. 25 çox belə zəhlə tökən sualdır. Belə də bir çıxsa da deyəcəm. Eləyək, siz də baxın, zövq alın. Cavab Y variantı. Baxmaq istəyirsə cavab Y variantı. Keçin növbə 26 sualı. Deməli, permütasiya 10-dan 6 nə deməkdir? Tüsturan işləyirəm. 10 faktorial bölünsün 10 çıx 6. Yəni 4 faktorial. Üstəcə ilə permütasiya 10-dan 10. 10 faktorial. Kombinasiyon 9-dan 6 kombinasiyon 9-dan 9-dan 6-ını çıxa bilərsən. 3 deməkdir. Vıraq 7 faktorial. Bir balaca işimiz yaraşıqlı görünsün deyə harada 10 faktorial var yerinə x qoy. Harada 10 faktorial var yerinə x qoy ki işimiz uzanmasın. X bölünsün 4 faktorial 24-dür. Topla 10 faktorial yerinə x qoydum. 9-dan 3-ü qıraqda hesablayaq. Deməli 9-dan 3 nəyə bərabərdir? 9, 8, 7, 1, 2, 3 olar. Deməli, 9 dəfə 8-in 72 eləyir. 72-ni də 6-ya böləndə 12 eləyir. 12-ni də 7-yə böləndə 84 eləyir. 84. 84 vurulsun, 7 faktoru hələ ki qalsın yerində. Sürətdən x orta fırıq çıxanda olur mu? 1 böl 24 topla 1. Məxəzdə bu da yerində durubdur yerində gördüyünüz kimi. Deməli, nə oldu sürətdə? 24-də 1-in üstünə 1, yəni 24-də 24 gələndə eləyir 24-də 25. Əla. X nə idi bəs? 10 faktorial idi. Hə? 10 faktorial hələ ki yerinə yazdım. Böl 84, olursun 7 faktorial. Deməli, 10 faktorialı 7-yə qədər açıram ki, 7 faktorialına geçsin. Deməli, 10, 9, 8, 7 faktorial qoyub burada tormoz vurursan, 24, 25 sürətdə 84 vurulsun 7 faktorial. Bunlar nə olurlar? Bəli, düz deyirsiniz, getdilər. Baxaq, nə olur? 9 dəfə 8 nə edir? 72. 72-ni 24-də böləndə bölünür də 3 qalır. Başqa nə qaldı sürətdə? 10 ixtisar gedir. 2-yə 5, 2-yə 42.
Bu 42 də 3-ə bölünür də. 14. Sürətdə 5, 25 qaldı. Görürsünüz, yadan çıxmasından bayaq 25 yadından çıxmışdı. 5, 25, 125. Məxəzə isə 14 qaldı. 125 də 14-də böləndə mən dünənlərini bölmüşdüm, yadımda qalıbdı. 14-də 13 qalır. Y variantı. Və belə bir sualdır. Niyə onu kəşf ediblər, onu niyə yazıblar, mən də bilmirəm. Yəqin siz bilmirsiniz. Yəni, şagird permütasiyanı komodan eləyə bilirsə, niyə elə bir çirkin ədədlərə yol veriblər? Kombinezon 25 idi, hə o? Bəli, bəli, 25 idi. 26. Kombinezon 8 sənəsi deməkdir? 8, 7, 6, 1, 2, 3, 1-dən 3-ə qədər. Üstəkilək. Permütasiya 9-dan 4. 9-dan başlayaraq 4 dənə hasil. 9, 8, 7, 6. Düzdür. Permütasiya 4-dən 4 nə deməkdir? 4 faktorial deməkdir. 4, 3, 2, 1. İxtisar eləfəraq. 2 dəfə üçün 6. 6-nı apardı. Bu ilə də 56. 4, 2-yə vurulur, 8-ə aparır. 6, 3-ə bölünür, qalır 2. Sürətdə də 2 dəfə 7-dən 14. Deməli, 14 vur 9. 9 vur 14 qaldı. Gəb eləyək. İşimiz asanlaşsın. 56-nın üstündə mən vurmaq istəmirəm bunu. 7-nin ortaq vuruq çıxarım. Qalır 56-nın 7 bölünür, 8. Buradan 7 çıxanda qalır 2, 2 dəfə 9-un 18. Bunların adına bunları vurmadım. 8-dən 18 cəmədim nəsə elədi? 26. 7 dəfə 6-nı axırı 2 ilə qutaracaq. Axırı 2 ilə qutaran 182 deyil C variantı. Belə bir yoldan istifadə edə bilərsiniz. 7-dən 6-a verəndə axırı 2 ilə qutaracaq. 42 eləyir. Cavab C variantı. Amma görürsən, hamısını axırı 2 ilə qutarır. Onda hamısını bir-bir vurursan. Heç. Permütasiya 4-dən 2. Nə deməkdir? 4-dən başlayaraq 2-dən hasil. 4 vur 3. Vuraq. Kombinezon 3-dən 1. Sağ tərəfdə 1 gördüyünüz ədədin özüdür. Yəni 3-dür. Permütasiya 3-dən 3 nə deməkdir? 3 faktorial deməkdir. Yəni 3, 2, 1. 3-ün 1-i getdi. 4 dəfə 3-ün 12, 12-in 2-yə böləndə 6. D variantı. Kombinezon 9, 5-dən 2 nə deməkdir? 5, 4, 1, 2. 1-dən 2-yə qədər. Vuraq. Permütasiya 2-dən 2, 2 faktorial deməkdir. Yəni 2 vuraq 1. Permütasiya 3-dən 2, 3-dən başlayaraq 2-dən hasil. 3-dən başlayaraq 2-dən hasil. 1 hasil, 2 hasil. 0, 2. Deməli, bu 2, 2 nə apardı? Sürətdə qaldı 20, məxrəzdə qaldı 6. 20-ni 6-ya böləndə 13-ə bölmüş olacaq. Bu da 3 tam, 3-də 1, D variantı. 29-dan davam edirik. Deməli, nə deyir? Qutuda 8 qırmızı, 6 ağ çiçək var. Bu kəsi düzəltmək üçün 3 qırmızı, 2 ağ. 5 çiçəyi. 3-ü qırmızı seçir. Qırmızının qırmızını seçsin. Və güllərin yerini dəyişəndə, qırmızı güllərinin yerini dəyişəndə mənə ifadə etmir ki, 3 qırmızı seçirəm 8-dən, 8-dən qırmızıdan 3-ün vurmaq üçün. Müxtəlif güllər olanda müxtəlif rənglərdə vurulur. Açar söz kimi yerdə saxlayın. Müxtəliflik varsa vurulur. Ehtimalda da elədir. İkisi ağ. 6 ağdan ikisini seçsin. Kombinezon 6 ağımız var, ikisini seçsin. Neçə müxtəlif üsulla seçmək olar? Bu ehtimal deyil. Kombinezon 8-dən 3. 8, 7, 6. 3 dənə hasil. 1-dən 3-ə qədər. 1-dən bu 3-ə qədər. Vuraq. Kombinezon 6-dan 2. 6-dan başlayaraq 2-dən hasil 6, 5. 1-dən 2-ə qədər. 1, 2. Demək, 2 dəfə 3-ün 6 eləyir, getdi. 30-u 2-yə böləndə 15 eləyir. Deməli, yuxarıda qayıldı. 8 vur 7 vur 15. 8-i 15-ə vuranda 120 eləyir. Bir dəfə vurmuşdum 7. 7-ni də 12-yə dünəndən vurmuşam. 840 eləyir, 84 eləyir. Yəni, bir dənə 0. Da bunu özünüz vurarsınız, vaxt getməsin. 30. Orta hədd gördünüzsə, təpədəkin bölürsən 2-yə. Nədə qalar? Orta hədd gördünüzsə 8. Kombinezon. Orta həddin əmsalı kombinezonla zaten. Newton binomunda demişəm. Kombinezon 8-dən, 8-in yarısı. 8-i bölürsən 2-yə. 4. Kombinezon 8-dən 4. Cavab yer var. 6. Tək olanda orta hədd soruşa bilməz bizdən. Qüvvət mütləq çıxı olmalıdır. 6-ni bölürsən 2-yə. 3. Kombinezon 6-dan, yəni N6-dır. 2-yə böldün 3. Kombinezon 6-dan 3 deyə var. Yarısını yazır. Yəni sağ tərəfi ilə belə ki, 2-yə bölüb yazırsan. 32, 33. 34, 35. Deməli belə.
Həndəsə sözünün hərflərinin yerini dəyişməklə neçə fərqli söz yaratmaq olar? Həndəsə sözündə 1, 2, 3, 4, 5, 6. 6 dənə hərf var. Bütün hərflərin yeri dəyişməsi, yeri dəyişmə faktorial. Bütün hərflərin yeri dəyişməsi 6 faktorial. Amma ikinci ə-lə axırıncı ə yerini dəyişəndə yenə həndəsə olacaqdır. Buradakı ə-lə buradakı ə yenə həndəsə olacaq, düzdürmü? Bu ə-lər öz yerlərini dəyişəndə hərfdə bir dəyişiklik olmur. Eyni hərflər olur. Nəsə ə var 1, 2, 3. Bu da olsun 3 faktorial. Yəni o ərlərin yerini dəyişəndə bir məna ifadə etmir deyə onlar artıq salmış. Yəni bir həndəsə sözü bir neçə dəfə təkrar-təkrar salmış olacaq deyə onlar təkrar salmasın deyə o eyni hərflərin faktorialını bölürsən. O 3 dənə hərfin 3 dənə hərfin yeri dəyişməsi 3 faktorialda. Yəni 6 dənə hal var orada. 6, 5, 4, 3 faktorial. 3 faktorial getdilər 30 vur 4, 120 hərf söz yaratmaq olar. Mənalı və mənasız fərqi yoxdur. Silindir. 3, bu da 3, 6, 7 hərf var. Bütün hərflərin yeri dəyişməsi, bütün sözlərin yeri dəyişməsi, bütün sözlər olacaq. 7 faktorial dənə söz var orada. Amma bu i ilə bu i-nin yeri dəyişəndə məna ifadə etmir. Yəni, yenə i olacaqdır. Bu i ilə bu i-nin yeri dəyişəndə yenə silindir olacaqdır. Və silindir sözü 2 dəfə salmış olacaqdır. 2 dənə i hərfi var, 2 dənə eyni hərflərin faktorialını bölürsən. Başqa yoxdur da. Bəli, yoxdur. 7 faktorial 7 vuraq, 6 vuraq, 5 vuraq, 4 vuraq, 3. 2 faktorial Məxrəcə 2 faktorialla gedəcəkdir. Bunlar bir-birinə vuracaqmı? Ən böyük ədəd hansısa onu götürəcəkdir. Deməli, 6 dəfə 5-in 30, 4 dəfə 3-ün 12. 30-u 12-yə vuranda 360 eləyir. Qabaqdakı 7-yə də vurmaq lazımdır. 7 dəfə 6-ın 42 var burada. Axırında 2 olan A variantı, yəni 2520. Mən də vurmamışdım, indi vurdum. Deməli, gəldi. Hyundai, Audi, Opel, Toyota, Nissan, Mitsubishi markalı avtomobillərdir. Hər birinə bir ədəd nümayiş olunur. Onlar səhnədən yan-yana neçə fərqli şəkildə dairəvi, səhnə yəqin ki, dairəvi şəkildə deyil, yoxsa deyərdi də, elə mi? 1, 2, 3, 4, 5, 6 maşın. 6 dənə maşının yeri dəyişməsi 6 faktorialdır. Mövzu izahında demişəm, cavab oldu 720, 6 maşının yeri dəyişməsi 6 faktorial. 1, 2, 3, 4, 5. 5 dənə maşının yeri dəyişməsi yenə səhnənin dairəvi olduğunu demir. 5 maşının yeri dəyişməsi 5 faktorial cavab oldu 120 C variantı. Aydındır. Neçə dənə maşın varsa onların yeri dəyişməsi. Bir daha təkrar edirəm mövzunu demişdim. Tutaq ki, 3 nəfər divanda neçə üsulla əyləşə bilər? 3 faktorial. 5 dənə kitabı rəfə neçə üsulla qoya bilərəm? 5 faktorial. Yəni burada dairəvi olmadığı müddətcə 5 elementin yeri dəyişməsi 5 faktorialdır. Nizamlı xəmsəsini kitab rəfinə neçə sözümüz olar? Cavab 5 faktorial. Belə-belə işlər. Deməli, işləyirik 36 nömrəli sual. Permütasiya x-dən 2 nə deməkdir? X-dən başlayaraq 2 dənə hasil. X, bir de özündən bir var çıxır, x minus 1. Yəni, bunun üstündən gəlmiş şeydir. Bərabərdə, kombinasiyon 6-dan 3, 6, 5, 4, məxəzdə isə 1-dən 3-ə qədər 1, 2, 3. 1, 2, 3, 6 eləyir, bu 6-nı aparır. X vırılsın, x minus 1, bərabərdə 5 dəfə 4-ün 20. Cavab burada 5-dir, 5 4-ə vuranda 20 eləyir. 5 hansı aralığa daxildir? B variantına. Yəni cavabı, əgər imtihanda görsəniz variantlar var işləyərsiniz, amma imtihanlar açıq bir sualdırsa, vurub açacaqsınız. X kvadrat minus x, 20 keçdi sol tərəfə, minus 20, bərabərdə 0-a. İmtihanda yazırsınız ki, viyyət kişi deyir ki, köklər cəmi ikinci ədin əksinə, viyyət müəllimdir, köklər hasil ikinci sərbəst ədin özünə bərabərdir. Hansı ədədən hasil mənfi 20 eləyir ki, cəmdə 1 eləsin? Bəli, eləyir o neçə? Mənfi olmaz. 5 ilə mənfi 4 eləyir. Hasili mənfi 20 cəmi 1 eləyir. Mənfi söhbət gedə bilməz faktoriyalarda. Permütasiyada kombinasiyonda cavab 5-dir. 5 ilə yəni 5 ilə 6 aralığında 5 yerləşir. 5 daxildir, 6 daxil deyil. Burada 5 daxil deyil, diqqətli olaq. Digər aralarda isə 5 yoxdur. 37 nömrəli sual gəlsin. 38 ilə bir yerdə. Permütasiya M-1-dən 2. M-1-dən başlayaraq 2 dənə hasil. M-1, 1 vaxtda azald. M-2. Üstə gələk. Kombinasiyon N-dən 1, sağ tərəfdə 1 gördünüz, elə onun özüdür. N-dir. Bərabər nəyə? 26-ya. Bəli, bunu vurub açıb kvadrat tərəfdə eləyə bilərik. İmtihanda görsəniz, variantlar var. Variantlı sualdırsa, variantlarla qoyub işləyə bilərsiniz. Mən vurub açıb arayam bunu. N kvadratı minus 2N, minus N, plus 2, üstə ilə N, 26 keçdi sol tərəfə, özünü dəyişdi. N kvadrat, minus 3, yox, minus 3N ilə bu topuqda
Ev var da. Daha burada olsa bu n'ler ciddi. Niye sizi yoruyorum? Özümü laf yoruyorum. N'ler ciddi. Minus 2 n. Bu 2 bu da 26. Böyle işaret yazılır. Böyle işaret çıkılır. Yani 26'dan 2'den çıksan 24. 0. Viyet deyir ki bunların cəmi ikinci həddin əksi. Viyet bəy deyir ki bunların hasılı sərbəst həddi. Mənfi 24. Hansı hədədən hasılı mənfi 24 deyir ki cəmi də mənfi eləsin. 6 ilə mənfi 4. Permütasiyada mənfilərdən söhbət gedə bilməz. N 6'dır. Y variantı. Aydındır. Yenə N 1'dən başlayaraq 2'dən hasıl. Bunu işləmişsiniz için kırmızı romantik rəklə. N minus 1 vurulsun 2 tane hasıl. N minus 2. Yani N minus 1'den başlayarak 2 tane. Bu 2 tane hasıl demektir. N minus 1 vurul N minus 2. Minus kalınca N ile 1 ile N demektir. N demektir. Beraber neye? 23. Bunu tez baza vurup açsaq. N kvadratı minus 2 N minus N plus 2 minus N plus 23 geçti. Sol tarafa işaretini değişti. Dizdi. Bəli. N kvadratı minus 2 minus n bu da minus n. Minus 4 n eləyəcək. Bütün mənfi cəmlənəcəkdir. 2 minus 23 də mənfi 21 eləyəcəkdir. Viyet deyir ki, ay cəmat, bunun köhləri cəmi ikinci həddin əksi nədir? Bunu öyrənim də. İkinci həddin əksi demişəm də deyir. Bunların hasılı isə sərbəst həddin özünə demişəm də. İşarəsini demişəm ki, özünə. Yəni işarəsini bir yerdə deməkdir. İkinci həddin əksinə, sərbəst həddin özünə. Hasıl özünə bərabərdir. Bak, bu həmişə işarələri qarışdırırlar şagirdlər. Hansı həddən hasıl mənfi 1 eləyər? 7 ilə mənfi 3-ün cəmi də 4 eləyər. Hasıl da 21 eləyər. Bunu atdıq. Cavab 7 D variantı. Gəldi 39 ilə 40 möhtəşəm suallar ardıcıllığı. Bəli, bunlar biraz yorucu və çətin tiplidir. Demək, çoxluğun elementlərindən istifadə etməklə, cüt rəqəmdən başlayan, rəqəmlər təkrarlanmayan, neçə dörd rəqəmini tək ədəd düzəltmək olar. Bunu işləyəcəm iki yolla. Birincisi praktik yoldur, ikincisi isə permütasiyanı işləyən yoldur. Birinci üsulda daha izahlı verəcəm. Deməli, cütlə başlayan 2, 4, 6 bu hallarına başlaya bilər. Çünki bunları yazmaq vaxt apardığı üçün mən videonu dayandırıb bunları yazdım. 2, 4, 6 ilə başlayan ədədlər cüt olacaqdır. Sonu tək olmalıdır. Sonunda 1, 3, 5, 7 gəldikdə tək olacaqdır. Düzdürmü? Deməli, 2 və 1 istifadə bax, tox birinci oxa baxırıq. 2 və 1 istifadə olunanda 8 dənə rəqəm verir, bax bizə. Geriyə qaldı 6 rəqəm. 6 rəqəmdən elə bir A artıq istifadə olundu, D artıq istifadə olundu. Ortada qalan 2 rəqəmlərin yerləşməsinə baxıram. 6 rəqəmlərin ikisinin yerləşməsi permütasiya 6'dan 2'dir. Permütasiya 6'dan 2 nə eləyir? 6 vur 5, 30. Yəni 2 ilə başlayıb 1 ilə qurtaranların sayı 30 dənədir. Orta bunların hamısı gələ bilər. Eyni qaydının yenə də 2 ilə başlayıb 3 ilə sayı, yenə təbii ki 2 ilə başlayıb 3 ilə qurtaranların sayı olacaq. Permütasiya 6 dənə rəqəmdən 2 dənəsi yenə 30 olacaqdır. Çünki başda 1 dənə 2, axırda 1 dənə 3 istifadə olunubsa geriyə 6 dənə rəqəm qalıbdır. Və onun ikisi istifadə olunur. Ortada B ilə C-ni demək istəyirəm. Yenə 30 dənə hal var, yenə 30 dənə hal var. Bu formada birinci 2 ilə başlayanlar halasa 1, 30, 2, 30, 3, 30, 4, 30. 4 dənə 30 var, 4 dənə 30 nədir? 120. Eyni prosedurla, yəni 4 ilə başlayıb 1 ilə qurtaranlar sayı bax. Eyni prosedur 4 ilə başlayıb 1 ilə qurtaranda ortada qaldı 2 dənə rəqəm, yəni B ilə C. Və B ilə C-ni biz hardan düzəldəcəyik? Permütasiya yerdə qalan 6 dənə rəqəmdən, 8 dənə rəqəmdən ikisini istifadə edirikmi? 6 rəqəmdən ikisini istifadə edirik. Bu da hesablasaq 30 eləyir. Yenə 30, 30, 30, 30. Bu da eləyəcək 120 hal. Təbii ki, bu da eyni qayda ilə, eyni prosedurda 120 hal. Və 120, 120, 120 cavabımız olacaq. 3 dənə 120-nin cəmi 360 dənə ədəd düzəltmək olar. Aydın oldu. Yəni ki, təkrar edirəm. 4 ilə başlayıb 1 ilə qutaranda biz 8 rəqəmin ikisindən istifadə etmiş olduq. Və ortadakı rəqəmlərin hər biri gələ bilər. Geridə qalır 6 rəqəm. Yəni 4 ilə başlayıb 1 ilə qutaranda artıq ikisini istifadə edirik. Geridə qaldı 6 rəqəm. 6 rəqəmdən BC, yəni ABCD-nin BC-sini düzəldirik də biz. Yəni 6 rəqəmin 2 rəqəmlərin sayı 30 dənədir. Eyni qayda ilə 4 ilə başlayıb 3 ilə qutaran, 4 ilə başlayıb 5 ilə qutaran. Bu formada hər bir halın 30 dənə halı var. Olacaq bu 360 dənə ədəd. Bu daha izahlıdır. Başqa bir yol nədir? Burada onu yazmışam sizin üçün. Əlimizə verilmişdir. 0, 1, 2, 3, 4, 5, 6, 7. Buna verilmişdir. Hansılar cütdür? 2, 4, 6. Cütlə başlayan bu cür halların sayına bağlı. 2, 4, 6. Ancaq bunlarla başlamalıdır. Belə başlayan 3 dənə halımız var. 3 hal. Vuraq, vuraq, vuraq.
Sonda nesnin halı var. Birinden başlaya bilər. Daha bir sonu birinden qutara bilər. Tək olması üçün. Üçünden qutara bilər. Beşinden qutara bilər. Yedinden qutara bilər. Bu oldu təklərin sayı. Sonda isə dörd halı var. Aydındır. Üçünden başlayan da aşağıda yazmışam. Bir cüt istifadə olundu. Yəni cütlərdən biri istifadə olundu. Sonda tək olanda. Cütlərdən, təklərdən biri istifadə olundu. Yenə geridə qaldı mı? Alt dənə rəqəm. Bir cüt əvvəldə, bir cüt axırda istifadə olunanda geridə alt dənə rəqəm qalacaq. Ortadakı ikinci ədəd. Bu ikinci ədədimiz alt halla gələ bilər. Elbette ki, burada üçüncü rəqəmdə istifadə olundu. Burada üçüncü rəqəmdə istifadə olundu. Geridə qaldı 5 dənə rəqəm. 5 dənə rəqəmdə 5 də hər biri gələ bilər. 5 dənə hal var elbette ki. Təkrar edirəm. Birinci əlimizdə 3 dənə cüt rəqəm var deyə. Bu 3 dənə mümkün hal var. Əlimizdə 4 dənə 1, 2, 5, 7 tək var deyə. Əlimizdə 4 dənə mümkün hal var. Bu elə də 13 hal. Və ikinci rəqəm artıq ikisi istifadə olunub deyə. Birinci rəqəm cüt istifadə olundu. Axırıncı rəqəm tək istifadə olundu. Geri qaldı 6 dənə rəqəmimiz. 6 dənə rəqəmin hər biri gələ bilər. Burada gələn rəqəm burada gəlməyəcək deyə. Çünki rəqəmlər təkrarlanmaqla deyil. 4, üçüncü rəqəmimiz 5 dənə rəqəm qalır. 5-in hər biri gələ bilər. 6, 5, 4. Deməli, bunların da hasil eləyəcək. 3 vur, 6 vur, 5, 30. 3 ilə 4 də 12. 3 dəfə 12-də 360 dənə hal var. Yəni, eyni sualdır. Bu bizim cavab olacaq. 360 B variantı. Növbəti sualımız gəlir. 40 nömrəli sual. Diqqətini dinləyək. Burada nə deyir? Yenə videondayım, oxlarla çəkin bunu. Bəli, diqqətlə dinləyirik. Bizə verilib 2, 4, 6, 0, 2, 3, 4, 6, 8, 9, yəni 7 dənə rəqəm verilibdir. 5 rəqəmini istəyir diqqətli olaq. Cüt rəqəmlə başlayan 2, 4, 6, 8 hər birindən başlaya bilər. Düzdür. Desə 5 rəqəmini cüt ədəd. Cüt ədəd deyirsə, sonda 0 gələ bilər. Sonda 0 gələ ədədir, hamısı cütdür. 2 ilə başlayanlar 0, 4, 6, 8 olacaq. Axırda 2 gələ bilməz. Çünki 2 ilə başlayıb 2 ilə qutara bilməz. Təkrarlanmayan deyir. Və yaxud da 4 ilə başlayanlar da axırda 4 ilə gəlməyəcək. 0, 2, 6, 8 olacaqdır. 6 ilə başlayanlar da axırda 6 gələ bilməz. 0, 2, 4, 8 olacaqdır. Və 8 ilə başlayanlar eyni qaydaya axırda 8 gələ bilməyəcəkdir. Deməli, 5 rəqəmini istəyir. 2 ilə başlayıb, misal üçün, 2 ilə başlayıb 0 ilə qutaranlara baxaq. Əgər 2 ilə başladısa, 0 ilə qutardısa, 7 rəqəmdən ikisi istifadə olundu. Gedin, neçə dənə qaldı? Geridə 5 dənə rəqəm qalıbdır. Permütasiya 5-dən 5 dənə rəqəm qalıbdır. Axı A istifadə olundu, Y istifadə olundu. B, C, D 3 rəqəmlərin sayını tapalıyıq. Permütasiya 5-dən 3. Permütasiya 5-dən 3, 5, 4, 3. 5 vur 4 vur 3, 60 deməkdir. Eyni qayda ilə 2 ilə başlayıb 4 ilə qutaranlar. Yenə 2, 4. Yəni, ikisi istifadə olundu. Yenə permütasiya 5-dən 3. Yenə 60 olacaqdır. Bu da 60 olacaqdır. Bu da 60 olacaqdır. Və bu qaydına gedəcəkdir. Və hər biri, misal üçün, bunu təzdən izah edirəm. 4 ilə başlayıb 0 ilə qutaran. Əlimizdə 7 dənə rəqəm verilibdir. 4 ilə başladı 0 ilə qutardırsa, yəni ikisi istifadə olundu, qaldı 5 dənəsi. Permütasiya 5-dən. Niyə 3 dənədir? Ortadakı BCD-lərin sayıdır. BCD-lərin istənilən bu. Bu rəqəmlərin istənilən bir istifadə ola bilər. Amma 4 ilə 0-dan başqa, digər 5 dənənin hər bir 3-ü istifadə oluna bilər. Permütasiya 5-dən 3, bu da 60 olacaqdır. Yəni, hər dəfə bu rəqəmlər yer dəyişir də. Və yenə eyni qaydının bu 60, bu 60 gələcəkdir. O zaman qısalaşdıram. Deməli, hər birinin 60 halı varsa, burada da 4 dənə halı varsa, 4 vur 60. 2 ilə başlayanların sayı oldu 240 dənə. Eyni qaydının burada da 4 vur 60 var. 60 halı var. Hər birinin 4 dənə halı var. 4 vur 60. Bu olacaq 240. Eyni qaydının bu da 240. Bu da 240. Və beləliklə, 2 ilə başlayanların sayı 240, 4 ilə başlayanların sayı 240, 6 ilə başlayanların sayı 240, 8 ilə başlayanların sayı 240. Bunları cəmləyəcək, eləcə cavab 960. Bu bizim izahlı yolumuz. Daha aydın başa salmaq üçün bunu izah edin. Növbəti səhifədə isə sualı bir daha kəsim o zaman. Demək deyir ki, 0, 2, 3, 4, 6, 8, 9, 5 rəqəmli cüt ədədimizi istəyir. O zaman əlimizdə cüt ilə başlayanlar 2 ilə, 4 ilə, 6 ilə, 8 ilə başlaya bilər. 1-ci rəqəm, 2-ci rəqəm, 3-cü rəqəm, 4-cü rəqəm, 5 rəqəmli isə 5-ci rəqəmimiz bu olsun. 2, 4, 6, 8, 4 hal var. Sonunda 0 gələ bilər, 0 gələ bilər, 2 gələ bilər, 4 gələ bilər, 0, 2, 4, 6, 8 gələ bilər. Sonunda ola bilər nə? 0, 2, 4, 6, 8, düzü 5 dənə hal var. Amma başda gələn cüt axırda gələ bilməz axı. Yəni, əslində axırda da 4 dənə halımız var.
başda gələn cüt axırda gələ bilməz deyə axırda 4 halımız var. Yəni dərs mənim axırda 0 da gələ bilər də. O zaman axırda 0, 2, 4, 6, 8, 5 dənə halımız var. Xeyr. Başda 2 gələndə axırda 2 gələ bilməyəcəkdir. Başda 4 gələndə axırda 4 gələ bilməyəcəkdir. Başda 6 gələndə axırda 6 gələ bilməyəcəkdir. Aydındır. Ona görə cütlərlə başlayanlar 2, 4, 6, 8-lərdir. Cütlərlə qutaranlar 0, 2, 4, 6-dır. Məsələn, 8-dən başlasa 8-dən qutara bilməyəcək. Başda gələn cüt axırda cüt gələ bilməyəcək deyə. Sonra da 4 dənə halımız var. Demək, rəqəmin 1-i burada istifadə olundu. 7 dənə rəqəm verilibdə. 1 də burada istifadə olundu. 2 istifadə olundu mu? Geriyə qaldı 5 rəqəm. Geriyə qaldı 5 rəqəm. İkinci rəqəm olaraq 5 də gələ bilər. Burada gələn rəqəm isə, burada gələn rəqəm isə burada gələ bilməz. Demək, geriyə qaldı 4 rəqəm. 4 də burada gələ bilər. Burada gələn rəqəm isə burada gələ bilməyəcək. Geriyə qaldı 3 rəqəm. 3 də gələ bilər. Aydındır bu gələn rəqəmlərin sayıdır. Beləliklə 5 rəqəm ədədimiz tamamlandı və A, B, C, D, E. Biz 5 rəqəmlə düzəldirik. Və bunların hasilində bizim cavabımızdır. Bu elə də 20. 2 dəfə 4, 4 dəfə üçün bu elə də 12. Bu da elə də axırıncı 4. 20-ni 12-yə vuranda 240 eləyəcəkdir. Onu da 4-ə vuranda 16, 960 eləyəcəkdir. C variantı. 41 nömrəli sualla mövzumuza davam eləyək. Deməli, 41 nömrəli sual. Emin Rəşdi, Yusuf Ziya, Əli Bilal Murad. Sırada durub şəkil çəkdirməlidirlər. Qəşəng. Yusuf, Əli və Bilal yana olmaqla. Neçə mümkün şəkil çəkdirə bilər? Deməli, Yusuf, Əli, Bilal. Yan-yana istəyir. Bunlar yan-yana olmalı. O zaman da yan-yana deyəndə, yanaşı deyəndə şəkildə mən bu üsulundan istifadə edin. Bunları salıram karofkoya, ağızlarını bağlayıram. Və yaxud da türkün, yox, türkün yox. Rusun məsələ, skoşlayıram ağızlarını. Bunları skoşladıq. Yəni, bunların ətrafına, ortasına adam gələ bilməz. Bu üç nəfəri skoşladıq. Bizə var idi 1, 2, 3, 4, 5, 6, 7 nəfər var idi. Yusuf, Əli, Bilal saldıq karofkoya. Geriyə qaldı 4 nəfər. 3 nəfərə 1 nəfər kim baxacaqsınız? 3 nəfərə, bunların üçünə 1 nəfər kimi baxacaqsınız? Çünki bunların arasında adam girə bilməz. Üstəcə elək, 7-nin 3-ü buradadırsa, qaldı 4-ü kənarda. Qalan 4 nəfər. Elədi, 1 nəfər qrupdur. Bu da 4 nəfər. Elədi, elə bil ki, 5 nəfər. Aydın oldu. 5 nəfər elə bil. Qrupla bu 4 nəfər elədi bir yerdə 5 nəfər. 5 nəfərin yer dəyişməsi 5 faktorialdır. Axı bunlar karofkanın içində də yerlərini dəyişə bilərlər də. Hə, bunlar karofkanın içində Yusuflə Əli yerini dəyişə bilər. Əli ilə Bilal yerini dəyişə bilər. Yusuflə Bilal yerini dəyişə bilər. Bu 3 nəfər karofkanın içində 3 faktorial üsulundan yerini dəyişə bilərlər. Eləmi? Karofkanın içində dedim, ha, çölə yox. O zaman cavab oldu 3 faktorial vurulsun, 5 faktorial. 3 faktorial 6 eləyir, 5 faktorial 120 eləyir. 6-nı 12-yə vuranda 720 cavab D variantı. Aydındır. Bu üsuldan istifadə edin. Yanaşı deyəndə, yan-yana deyəndə karofkaya salıb ağızlarını bağlayırsınız. Amma arada hava yerdə qoyun ki, nəfəs alsınlar. Deməli, 1, 2, 3, 4, 5, 6 və Eldar. 7 nəfər veriblər, unutmayaq. 7 nəfər veriblər bizə. Rahim Kənan, Rafael Ruslan. Yan-yana olmaqla. Bunların adları yazmaq vaxt aparır deyə dayandırım. Bəli, deməli, Rahim Kənan, Rafael Ruslanın karofkaya salıb ağzını bağladıq. Adı Rahim Kənan, Rafael Ruslan olanlar altta yorumlarda adlarını yazsınlar. Biz də tanıyaq onları. Deməli, bu 4 nəfəri saldıq karofkaya, ağızlarını da Rusun məsələsi qoşladıq. Oldu 1 nəfər kimi baxdıq bunlara. Bunlar oldu 1 nəfər. Yadda qalar. Qrupa həmişə bir nəfər kimi baxırsınız. Topla 7 nəfər idi da. 4-ün karofkadadırsa, qaldı geridə neçə nəfər? 3 nəfər qaldı geridə. Bu 1 nəfər, 3 nəfərdir bu. Bu 1 nəfər topla bu 3 nəfər elədi mi? 4 nəfər. Bu 4 nəfərin yer dəyişməsi 4 faktorialdır. Yəni 4-dən kitabı rəfə 4 faktorial üsuluna, 4 nəfər divanda 4 faktorial üsulu yerləşir. Bu 12-midir. 4 faktorial və Rahim Kənan, Rafael Ruslanın da karofkanın içində öz aralarında yer dəyişməsi çörədə yox. Öz aralarında karofkanın içində öz aralarında yer dəyişməsi yenə 4 nəfər deyə 4 faktorial. Cavab oldu 4 faktorial və 4 faktorial. Yəni 4 faktorial 24, bu da 24 cavab oldu 576 D variantı. Bu tip məsələdən qabağımıza çıxacaqdır. Yenə də eyni qaydanı işləyəcəkdir. 43 nömrəli sual gəlsin. İldırım sualdır bu. Deməli, n faktoriyalı burada x deyəcəyik. N faktoriyalı x-dən ifadə edib, əvvəzində kimi kvadrat tərini həll edəcəyik. X kvadratı bərabərdir 4x + 12. Çeşdi sol tərəfə x kvadratı minus 4x - 12 bərabərdir 0-a. Viet qaqa deyir ki, qaqa, bunun köhlərinin cəmi ikinci ədin əksinə, bax, deyir ikinci ədin əksinə, ha, özünə yox, ikinci ədin əksinə. Və Viet Qaqa deyir ki, bax olur, lan köklərin hasili sərbəst həddə bərabərdir. Sərbəst həddəyində öz işarəsini götürməkdir, unutma.
O zaman hansı dədən hasılı mənfi çevirir? 6 ilə mənfi 2. Bəs cəmi də 4 edir? Bəli. Mənfini sildik, bizə lazım deyil. O zaman qaldı 6. Nəyə tapdıq 6? X bərabər 6. Nəyə x demişik? N faktoriyalı. N faktoriyalı bərabərdir 6 ilə yerinə qoyanda. Sual soruşursan, neçə faktoriyalı 6 eləyər? O zaman 3. 3 faktoriyalı 6 eləyər də başqa hansı faktoriyalı 6 eləməz. Beləcə getdi sualımız və növbəti ildirim sualımız. Köhnə topulda bu ulduzu sualıydı. 44 nömrəli sualdır. Bunun həllərini yazmaq üçün biraz videonu dayandırmalıyam ki, çoxlu yazı var burada. Diqqətlə dinləyin, biraz çətin sualdır. 6 bacı qardaş üstündən 5 nəfərli komissiya seçirik və eyni ailə üzrə daxil olmasın. Mənim bu yazdığım işarələməyə diqqətlə baxın şagirdlər. Böyük A, B, C, D, E, M. Bunlar hamısı qardaşlardır. Müxtəlif ailənin oğlan evladlarıdır. Kiçik A, B, C, D, E, M həmin bacıların uyğun olaraq qardaşıdır. Bazı qardaşların bacılardır. Bunlar da deyək ki, bacı deyək. Böyük A'nın bacısı balaca A'dır. Böyük B'nin bacısı balaca B'dir. Aydındır. Böyük C'nin bacısı balaca D'dir. Bu formada, yəni, böyük A ilə balaca A eyni ailənin oğlu və qızıdır. Böyük B ilə balaca B eyni ailənin oğlu və qızıdır. Aydın oldu. 5 müxtəlif ailə bunlardır. 6 bacı qardaş üstündəyində 6 müxtəlif orada ailə var. Aydın oldu. Qardaşlar ayrı, bacılar ayrı. İndi necə seçirəm? 5 nəfərlik komissiya seçirəm. 6-sını da oğlanlardan seçirəm. Daha doğrusu A, B, C, D, 5-ində. 6 nəfər oğlanlardan böyük hərflər var da A, B, C, D. Misal üçündür. Əslində bunu yazmaq bura çox çətindir. Bunu canlı şəkildə ancaq və ancaq və göstərmək olar. 6 nəfər oğlandan, 6 nəfər müxtəlif ailənin oğlan evlatlarından 5-ini seçirəm. A, B, C, D, Y. Misal üçün 5-ini seçirəm. Yəni, kombinizon 6-dan 5-ini seçdim. Sonra hesablayıram bunların qiymətlərini. Nümunə üçün yazmışam bunu. A, B, C, D. Müxtəlif ailənin 4 dənə müxtəlif oğlanlardır bunlar. A, B, C, D seçdimsə, nümunə üçün deyirəm. Artıq balaca A, B, C, D seçə bilmərim. Çünki onların bacıları da yoğun olaraq. Eyni ailə üzvlərini istəmir də. Yəni, A, B, C, D seçəndə Y və M-i onların bacıları olmayan qrupdan seçməliyəm. Aydındır. Yəni, 1, 2, 3, 4, 4 dənə oğlan 6-dan 4 və geriyə qalan 2 dənə qız qrupundan 1-in seçə bilərim də. Çünki 5 nəfər olmalıdır axı. Kombinizon 2 dənə Y və M-dən 1-in. 2-dən 1-in. Onların bacıları olmayan qrupdan seçməliyəm. Nümunə üçün deyirəm, A, B, C 3 dənə müxtəlif ailənin oğlan evladını seçəndə mənə 2 dənə qız lazımdır, düzdürmü? Burada da geriyə qalan 3 dənə qızdan, yəni A, B, C olan qızdan seçə bilmərəm. Çünki onların uyğun olaraq bacıları da. Geriyə qalan 3 dənə qız qrupundan 2-sini seçə bilərəm. A, B, C oğlan evladlardır. 6-dan 3-ünü seçdim. Geriyə qaldı 3 dənə qız D, Y, M-dən 2-sini seçməliyəm. Çünki 5 nəfərlik qrup yaradıram. Geriyə qalan 3 dənə qızdan 2-sini seçdim. Və A, B, yəni A, B müxtəlif ailə 2 dənə müxtəlif evladı deyək. Oğlan evladlarıdır. Əlimizdə 6 dənə oğlan şagird var. Deyək, onun 2-sini seçdik. A, B-ni seçdik. Vuraq. A, B seçəndə bacı A, B-lər iştirak edə bilməz orada. Onların bacılarıdır. Geriyə qalan C, D, Y, M-dən seçməliyəm. 2-sini seçmişəm, 4 nəfər lazımdır. Geriyə qalan 3 nəfər lazımdır. Geriyə qalan C, D, Y, M-dən, yəni 4 dənə onların bacıları olmayan qrupdan 3-ünü seçməliyəm. Geriyə qalan 4 dənə qızlardan 3-ünü seçməliyəm. 3, 2, 5 nəfəri qrup olsun deyə. Diqqətlə baxın, 4, 1, 5 nəfər. 3, 2, 5 nəfər. 2, 3, 5 nəfər. Və biraz daha bunu genişləndirəm. Sonuncunun cavabını buraya yazıram. Sonuncu deyil ha bu. Bir dənə evlən A seçəndə də oğlanların arasından hər birisi müxtəlif ailənin oğlan evladı da 6 nəfərdən birini seçəndə artıq bu A-nı seçə bilmərəm. Geriyə qalan bu 3, 2, 5 dənə qız qrupundan, kombinizon 5 dənə, 5 dənə qız qrupundan neçəni seçməliyəm? 4-ünü seçməliyəm ki, 5 nəfərlik qrup olsun. Və 6-sını da qız seçə bilərəm. 6-sını da A, B, C, D, Y, 1, 2, 3, 4, 5, daha doğrusu 5-ini də. 5-ini də 6 nəfər qızdan 5-ini də seçsəm, müxtəlif ailənin evlatları olacaq da. Ax, qızlar müxtəlif ailənin evlatlarıdır. Və bu da olacaq kombinizon 6-dan 5. Yəni, 6 dənə qız qrupundan 5 nəfərlik qız qrupu düzəldirəm. Bunlar heç birisi bir-birinin bacısı deyil də. Oğlanların bacılardır. Burada müxtəlif ailə, hamısı da müxtəlif ailələrdir. Bunları hesablayıram sürətli şəkildə. Vaxt getməsin deyə mən bunu hesablayıram. Bunların qiymətlərini uyğun olaraq hesabladım. 6-dan 5, 6-dan 1 deməkdir. Onun qiymətini qaraqda hesablayarsınız. 6 deməkdir. Yəni, bunların hər birini hesabladım şagirdlər. Vaxt getməsin deyə artıq bunları özünüz sərbəstə hesablaya bilərsiniz. Bu 3-cü, 1, 2, 3, 4-cü sıranın qiymətini bura yazdım.
axırıncı sıranın qiymətini bura yazdım. Və nəhayət ən sondakında 6-dan 1 deməkdir, 6 deməkdir. Və baxın 60 60 120 bu da 30 30 60 180 bu da 6 ilə 6 da 12 192. Yəni bunların hamısının cəmi 192 eləyəcəkdir. Çünki bunların 192 dənə E5-i hal var. Beləcə 44 nömrəli ulduzlu sualımızı başa vurmuş olduq. Əgər başa düşmədisə boş verin, geçsin, canı sağ olsun. Deməli, kamulüzən n-dən 2 və n-dən 1. Burada diqqətli olaq ki, n böyükdür, bərabərdir 2 şagirdlər. N 1 ola bilməz çünki minimum 2 ola bilər. Hesablayıram, 2 vurulsun. Kamulüzən n-dən 2 nə deməkdir? Məxrəzdə 1 dəyən bu 2-yə qədər hasil. 1 vur 2. Sürətdə isə n-dən başlayaraq 2 dənə hasil. N vuraq, n minus 1. Minus, kamulüzən n-dən 1. Sağ tərəfdə 1 gördünüz, ədədin özüdür, yəni n-dir. Minus 15, kiçikdir 0-dan bərabər səlləyəcək. 1 2-yə vuranda 2 eləyir. Bu 2 ilə getdi. N qurbaçam sürəti n kvadratı minus n minus n minus 15 kiçikdir 0-dan. Burada elə də n kvadratı minus 2n-dir bu. 2n minus 15 kiçikdir 0-dan. Viet müəllim deyir ki, qaqa, bunun köhləri cəmi ikinci həddin əksinə deyir ki, qaqa, bunun köhləri hasili sərbəst həddin özünə ha işarəsinə bir yerdə, yəni özünə bərabərdir. Hansı ədədin hasılı mənfi 15-dən 2 eləyər? Məncə 5-dən mənfi 3-ün. Bəli, 5-dən mənfi 3-ün cəmi hasılı mənfi 15, cəmi 2. Və bərabərsizlik mövzusudur deyə intervallar üsulunu həll edirik. Gələcəkdə bu bərabərsizlik mövzusunda da bu şeyləri necə də sürəti tapdığımı izah eləyəcəm. Deməli, kiçikdir 0-dır deyə ortanı götürəcəyik. Cavabımız oldu, mənfi 3, 5 aralığı. Amma n 2-dən böyük bərabərdir. Yəni 2-dən böyük bərabərdirsə n 2 ola bilər, 3 ola bilər, 4 ola bilər, 5 ola bilməzdə bir bərabərlik yoxdur. Bunların cəmini soruşur 2, 3, 5, 5-dən 4, 9. Cavab 9-dur. Diqqətli olaq. Və növbəti gəldi. Sualımız 46. Deməli, Əbub AB. Əbub AB vur. Əkub AB nəyə bərabərdir? Bəli, A vurulsun B-yə. Sürətdəki AB-nin yerinə yazıram. Əbub AB, bura biraz qısa yazın, vurulsun Əkub AB. Əbub AB vurulsun Əkub AB, natural ədədin növbəsini A vurulsun B-yə bərabərdir. Məxrəz də olduğu kimi qaldı Əkub AB. Bərabərdini 120-yə və bu Əkub AB-lər ixtisar getdi. Qaldı əlimizdə Əbub AB bərabərdir 120-yə. Gözəl. Və A, Əbub nə deməkdir? Əbub sözün aslaşını demirəm. Əbub ortaq vuruqların hasili deməkdir. A ilə B-nin ortaq vuruqların hasili 120 olacaqdır. Sadəcə bu sual seçmə üçün həll olunacaqdır. A 7 faktorialdır. 7 faktorial açıram. 7, 6, 5, 4, 3, 2, 1. B nədir bəs? B permütasiya 13-dən K deməkdir. K-ya qiymətlər verməklə Əbubun 120 olanda dayanacaq. K 1 olduqda A məlumda B-ni hesablayıram. B bərabər olacaq permütasiya 13-dən 1. 13-dən 1 elə nə deməkdir? 13 deməkdir. B 13-dür, A isə bu ədəddir. Ortaq vuruqlar varmı? Yoxdur. Ortaq vuruqlar yoxdursa, bu halda bizim əbubumuzun cavabı 1 eləyəcəkdir. Aydındır. K 2 olduqda B bərabərdir permütasiya 13-dən 2. 13-dən 2 nə deməkdir? 13 vuraq 12 deməkdir. B-nin 13 ortaq vuruq deyil də. B-nin 1 vuruğu 12-dir deyək, misal üçün. A-nın içində də 4 vuruq 3, 12 var. Başqa yoxdur da 13 deyil. Demək ki, bu halda əbubumuzun qiyməti, bu əbubdur, 12-dir. Əbub ortaq vuruq 12-dir. Ortaq vuruqlar, hər ikisində olan vuruq 12-dir. Ortaq vuruqların hasilə əbubdur. K 3 olduqda B bərabərdir. Permütasiya 13-dən 3. Nə deməkdir 13-dən 3? 13 vurulsun, 12 vurulsun, 11 deməkdir. 13 ilə 11 zaten A-nın B-nin içində, daha doğrusu B-nin A-nın içində yoxdur. 13 ilə 11 ortaq vuruq deyil. 12 ortaq vuruqdur. B-də də 12 var, bax A-da da 12 var. Bu halda bizim A-nın B-nin əbubu eləcəkdir yenə 12. Biraz burbalacaqlaşacaq. K bərabərdir 4 olduqda, B bərabərdir permütasiya 13-dən 4. 13-dən 4-də hesablayıram. 13 vuraq, 12 vuraq, 11 vuraq, 10. Yəni 4 dənə hasil deməkdir də bu. Və bu halda bizim əbubumuz nə edir? Əbub nə idi? A-nın B-nin ortaq vuruğu. Zaten 13 ilə 11 ortaq vuruq deyil. A-nın içində 13 ilə 11 yoxdur də. Sadə ədədlərdə var. 12 də var, 10 da var. Göstərim sizə. A-nın içində 12 də var, 10 da var. 12 budur. 10 da bu 5 dənə 2-nin hasili. Demək, 4, 3, 2, 5 nə edir bu? 120.
Onun için onu 120. Demek bunların ortak vurgu elədi 120. Bize de Ebub'un 120 elməsi lazım idi. Düzdü mü? Demek ki, K4 olduqda bunların ortak vurguların hasili, yəni Ebub'u 120 eləyəcəkdi belə sadeləşdirəndən sonra. Cavab K4 olduqda təhsil bu sual seçmə üsulundan həll olunur. Birbaşa hansısa üsulundan həll olunmaq çox çətindir. Varsa da yəqin ki, uzun uzadı bir yol olacaqdır. Növbəti sualımız gəldi. Binomun açılışında necə hədd rasional ədəddir? Deyirəm ki, bu necə həll olunacaq? Birinci kökün dərəcəsi neçədir? 2-dir. Yazmayıqlar. Bu kökün dərəcəsi isə 3-dür. Dərəcə həm 2-yə, həm 3-ə bölünəndə, həm 2-yə, həm 3-ə bölünəndə nə olacaqdır? Rasional olunacaqdır. Elə mi? Rasional olunacaqdır. Əkob 2-dən 3 nə eləyir? 6 eləyir. Dərəcə 6-ya bölünən, həm 2-yə, həm 3-ə bölünəndə əkob deməkdir də. Dərəcə 6-ya bölünəndə həddlər rasional olacaqdır. Həm 2-nin, həm 3-ün qüvvətləri 6-ya bölünəcəkdir, düzdürmü? O zaman 100-ün içində neçə dənə 6-ya bölünən ədəd var? Nə var onu tapmağa? 100-ü bölərəm 6-ya. Təqribən nə eləyir? 16. 16 nə qədər eləyir də? Yəni 16 dənə, məsələn 6, 12, 18 belə gedəcək. 16 dənə 6-ya bölünən ədəd var. Amma binomial əmsalla ola bilsin 0-cı həddə, ola bilsin 0-cı və yaxud da sonuncu həddə rasional ola bilər. Düstur yazıram. Düstur belədir. Kombinizon TK plus 1 bərabərdir. Kombinizon N 100-dür də bizdə. 100-dən K vurulsun A üstündə M minus K, yəni 100 minus K vurulsun B üstü K idi. Düzdür mü? Və K, N-in yerində ən sonuncu həddimiz nə olacaqdır şahidlər? Ən sonuncu həddimiz. Kombinizon N-dən 0, yəni kombinizon 100-dən 0, yəni 0-cı həddi bu daha doğrusu. 0-cı həddi 100-dən 0. A üstündə 100 çıx 0, B üstündə 0. A 1-ci ədəddir, B 2-ci ədəddir. Gətirək yerinə qoyaq. Kombinizon 100-dən 0 bizə lazım deyil də. 2-ci dərəcədən kökdə 3 üstündə 100. Bəli, 100-dən 0 çıxanda 100 qalır, rasionaldır. Vıraq B. 3-cü dərəcədən kökdə 2 üstündə 0. 100-lə 2 xıca gedir, qalır 3 üstü 50. Vıraq. Üstü 0 olan kəmiyyət vahidə bərabərdir. Bu da olur rasional. Demək, 0-cı həddi yoxladım. Bu da olur rasional. 16 dənə var idi. Topla 1. Oldu 17. Bir də şahidlə 0-cı və sonuncu həddi yoxlayın. Sonuncu həddi yoxlayıram. Yəni K, bu düsturda K-nın yerinə 0 qoyuram. Sonuncu həddi yoxlayıram. Daha doğrusu K-nın yerinə 100 qoyuram, sonuncu həddi yoxlayıram. Bəyək 0 qoydum, 0-cı həddi yoxladım. İndi 100 qoyuram, sonuncu həddi yoxlayıram. Kombinizon 100-dən 100 bizə lazım deyil bu olsunuzda, bizə digər lazımdır. Deməli, bax, burada gətirib yerinə qoyaq. A üstündə, yəni 2-ci dərəcədən kökdə 3 üstündə. 1-ci dərəcəmiz A-dır da. Üstündə K-nın yerinə 100 qoyanda 0 eləyir. K-nın yerinə 100 qoyanda bu B-nin yerinə duran ədədin üstündə qüvvət 100 eləyir. Gördüyünüz kimi 3-dən 100-ə qısar getmir deyə bu olur irrasional. Deməli, birinci ilə sonuncunu yoxlamaq lazımdır. Bəlkə də sonuncuya ehtiyac yox idi hər ehtimala qarşı. Oldu. Yəni ki, 16 dənə hədd 1-dən 100-ə qədər ədədlərin içində var idi. Bir də 0-cı həddə gəldi. Oldu 17 dənə hədd rasionaldır. Bu tip suallarda o zaman primitiv yol, daha asan yol şifahi deyim. Deməli, 100-ü bölülük o dərəcələrin əkobuna, elə edək 16 və 0-cı həddə 0-cı həddin qüvvəti ilə bu ixtisar getdi deyə 350 qaldı deyə, bu da rasionaldır deyə, o da sayıldı. 0-cı həddi hər zaman yoxlayın. Sonuncu hədd lazım olmaya bilər bəzən, amma 0-cı həddi hər zaman mütləq yoxlamaq lazımdır. 48 nömrəli sual. Kombinizon x-dən 2 nə deməkdir? X-dən üz aşağı 2 dənə hasil, 1-dən üzü yuxarı 2-yə qədər. Məndə qalar. 9-dan 6, elə 9-dan 6 çıx. 3 deməkdir də. Nə deməkdir 9-dan 3? 9, 8, 7, 3 dənə hasil, 1-dən 3-ə qədər. 1-dən bu 3-ə qədər. Çox işləmişik bundan. Minus 3, 2, plus 6. Bərabərdir. Mən bunu niyə açdım ki? 1 saniyə burada tormoz vururuq. Şahidlər. 9-dan 3 elə olduğu kimi saxlayıram yerində. Saf taxtı da var imiş da 9-dan 3. Bunlar nə olacaqdı? 9-dan 3. Bunlar gedəcəkdir də. Sol tərəfə, saf tərəfə gedəcəkdir. Nə olsa silah gedəcəkdir. Qaldı. X vurulsun X minus 1 bölünsün 2. 1 vuru 2 eləyir. Minus 3 X plus 6 bərabərdə 0 qaldı. Bula bilin, silah getdi demək ki. Hər bir həddi 2-yə vururam. 2-yə vuranda bu 2 gedəcəkdir. Sürətdə qalacaq X kvadratı minus X mi? Vur başdan. Minus 2-yə vuranda 6 X. Minus 2-yə topla 2 dəfə 6-nın 12 bərabərdə 0.
x kvadratı minus 7x plus 12 beraber 0. Viyet deyir ki, qaqa, bunların kökləri cəmi ikinci ədin əksidir, mənfi 7-nin əksidir. Kökləri hasili sərbəst ədin ta özü 12-dir. Cəmi 7-di, hasili 12, 3 və 4-dür mü? X-in böyük qiymətini tap, işin bilirmiş ki, birdən 2-dən cavab alınan şagird qalar elə. Yəni, soruşu böyük qiymətin. Və 49-dan 50 gəlir. 11-ci sinif şagirdləri bir-birilə fotoşəkillərini dəyişdirirlər. Gözəl. Dəyişmək üçün 870 dənə fotoşəkil lazım olduğunu bilərək. Şagirdlərin sayını tapın. Mən bunu praktik olan işləyirəm. Kamerizmanı işləmirəm. Deməli, şagirdlər. Tutaq ki, X şagird var. Bunu biraz daha Lord ilə başlayalım. Sinifdə 10 dənə şagird varsa. 10 dənə şagird varsa. Hamı bir-birinə şəkil verəcək. 10-cu şagird nesdən şəkil çıxaracaq? 9 dənə. Özündən vermir ki, başqalarına verir də. Özündən əlavə 9 dənə şagirdə verir. Düzmü? Başqa bir 9-un şagird nesdən çıxaracaq? 8 dənə yox ha. Özündən əvvə başqa hamısına verir. Yenə hər bir şagird, əgər sinifdə 10 şagird varsa, hər bir şagird 9-un çıxaracaqdır. 9 dənə şəkil çıxaracaqdır. X şagird varsa, hər şagird x minus 1 dənə. Hər şagird şagird olmaz şagird x minus 1 ədəd şəkil çıxaracaq. Ədəd şəkil. Hər şagird x minus 1-dən şəkil çıxaracaq. Niyə bildiniz də? Yəni özündən başqa hamısına. Özündən başqa hamısına. Digər şagirdlər hər biri. Və fotoşəkillərin sayı necə olacaq? 10 dənə şagird idi mi? Hər şagird 9 dənə çıxarında 9 vurun 90 dənə şəkil olacaq da. X şagird varsa, hər şagird də x minus 1-dən çıxardırsa, x vuraq x minus 1 vardır fotoşəkillərin sayı, yəni 870-ə. Yaxşı olar ki, bunun variantlarla, variantları da yoxdur, təəssüf ki, vur basacaq bunu. X kvadratı minus x minus 870 bərabərdir 0-a. Viyet dənə işləyəcək bunu şagirdlər. Viyet teoreminə görə köklərinin cəmi ikinci ədin əksinə, mənfi 1-in əksisi 1. Köklərin hasili isə sərbəst ədə mənfi 870-ə bərabərdir. Hansı ədədlərin hasili mənfi 870 eləyə, amma cəmi 1 eləsin. 30-la mənfi 29 oxşayır. Say mənfi olmaz, cavab 30. Birinci sualın cavabı oldu 30. İkinci sual işləyirəm. 10-cu sinif şagirdləri öz fotoşəkillərini bir-birinə verdilər. Deməli, yenə x şagird varsa, hər şagirddə, hər şagird x minus 1-dən şəkil çıxaracaqsa, x fırsın x minus 1 olacaq fotoşəkillərin sayı. Bərabərdə 420-yə. Vuru başlayın x kvadratı minus x. Çekdi sol tərəfə minus 420 bərabərdə 0-a. Viyet bəy deyir ki, bunların cəmi ikinci ədin əksinə. Hasılı isə sərbəst həddə bərabərdir. Bu da olsun mənfi 420 1 eləsin deyə 21-nə mənfi 20 oxşayır. Bəli, oxşayır. Bunlar da getdi, mənfi 20 olmaz. Cavab 21-də ikinci sualın cavabı olacaqdır. Permutasiyayla işləmək olar bunu. Yəni, şəkilləri dəyişir də. Mən şəkilimi sənə, sən də şəkilimi mənə verirsən. O zaman permutasiya x şagird var. Dəyişmək üçün ikisi lazım olur. Permutasiya x-dən 2 bərabər 870-ə. Eyni qaydanı işləyə bilərsiniz. Bu da permutasiya x-dən 2 bərabər deyir 420-yə. Mən daha anlaşılır olsun deyə praktik üstündən işlədim. Zövqlər tartışılmaz. 51-ci sual gəlsin. 51, 52, 53, 54. Buradan mövzunu bağlayaq burada. Deməli, permutasiya x-dən 1 deməkdir. Sağ tərəfdə 1 varsa ədədin özüdür də. Permutasiya x-dən 1 ilə x deməkdir. X bərabərdə 5-ə. Gətir yerinə qoy kombinizonda. Kombinizon 5-dən, x-in yerinə 5 qoy da. 5-dən 2 bərabərdir. Yuxarıdan 2 dənə hasil, aşağıda isə 1-dən 2-yə qədər hasil. 20 bölü 2, 10. X-dən 1. X-dən 1 nə deməkdir? İlə x deməkdir. X bərabərdə 6-ya verilibdir. Gətir yerinə qoy x-in yerinə. Kombinizon x-in yerinə 6 qoyanda 6-dan 2. 6-dan başlayaraq 2 dənə hasil. 6, 5, bir də 1, 2. 30 bölü 2, 15. İkinci sualın cavabı. 15, 10, 15. Permutasiya 7-dən 7 nə deməkdir? 7 faktorial. 6-dan 6, 6 faktorial. Bölünsün 5 faktorial. 7 faktorial, 6 faktorial çıxanda 5, 1 faktorial qalmır. 7 faktorial açıram 6 faktorial qədər. 7 vurulsun 6 faktorial. Çıxılsın 6 faktorial. Bölünsün 5 faktorial. Sürətdən 6 faktorial ortaq vuruq çıxdı. Qaldı onların əmsallarının fərqi. Yəni 7 minus 6 faktorial əmsalında 1 var da orada. 1. Bölünsün 5 faktorial.
Ve neyin eliminde nöbet aşamında 6 faktöriyel 5'e kadar açılın. 6 vurulsun. 5 faktöriyel vurulsun. 5'ten 1, 7'den 1'in çıktı mı kaldı ne? 6 bölülsün 5 faktöriyel. Bunlar da getirdiler. Cevabı oldu 36. Bu sağın cevabı 36. Bu sağın cevabı 15. Bu da 10. 8 faktöriyel. P 8'den 8. 8 faktöriyeldi. 7'den 7. 7 faktöriyeldi. Bölülsün 6 faktöriyel. Ve 8 faktöriyel açalım 7'ye kadar. 8 vurulsun 7 faktöriyel. Sıkılsın 7 faktöriyel. Bölülsün 6 faktöriyel. Ve yukarıdan 7 faktöriyel orta fırı çıksa 8 çıktı olacaktı. 6 faktöriyel olduğu için kaldı. Ve 7 faktöriyel de 6'ya kadar açıram ki 7 vur 6 faktöriyel. 8'den de 1 çıkanda 7 kaldı. Bölünsün 6 faktöriyel. 6 faktöriyel acetti. 7'nin 49. Bu sualın cevabı oldu. 49. 55 nömrəli sualla devam edelim. Görək, hara kimi gedirik. 55-56. Deməli, 2 kis üstə gələk. Təmlikli də. Kombinizon 8-dən 6, kombinizon 8-dən 8-dən 6-sını çıx. 2 deməkdir. Bunlar bir-birinə bərabərdir. Yəni, bunu hesablamaqdansa, bu daha rahat hesablanır. 8-dən 2 nə deməkdir? 8, 7, 1-dən 2-yə qədər. 1, 2. Bərabərdir 41-ə. 2 kis üstə gələk. 56 bölü 2, 28, bərabərdir 41'e, 2 kıs bərabərdir, mən 41'dən çıxıram 28'i, sağçısında işarəsi dəyişdi, 2 kıs bərabərdir 41'e, 28 çıxanda 9, 10, 11, 3, 1, 13, x də bərabərdir 6.5, cavab 6.5, növbəti sual, 2 kıs minus, kombinizon 7'dən 5 nə deməkdir, kombinizon 7'dən 5 çıx, aldı ki. Kombinizon 7'den 2 demektir. Yani bunu hesaplamaqdan bunu daha rahat hesablayarak. 7'den 2'ni hesaplayıram. 7'den başlayarak 2'den hasil. 1'den 2'ye kadar ədədlerin hasili. Bərabərdir 30. 2x minus 42'nin 2'ye bölündə 21. Bərabərdir 30. O zaman 2x bərabərdir 30'un üstüne 21 gələcəm. Olacaq 51. X'de bərabərdir 51'in yarısı 25 tam 10'da 5. Birinci sualın cavabı 6 tam 10'da 5. 56'ın növrəli sualın cavabı isə daha doğrusu 55'in 56. 56, 25 tam 10'da 5 oldu. 57'den devam edirik. 5'leri təkrar etməməklə. Bu söz varsa permutasiyadır. Həmişə. Və 3 rəqəmli, 4 rəqəmli, 5 rəqəmli, 100 rəqəmli, neçə rəqəmli olursa olsun varsa permutasiyadır. Neçə ədəd etmək olar? Bizə neçə rəqəm verilibdir? 1, 2, 3. Permutasiyanın soluna, soluna. Həmişə bunların sayı yazılır. Sağına isə neçə rəqəm istədiyi yazılır. 3-dən 3 rəqəm istəyir. Permutasiya 3-dən 3. O deyil də 3 faktoriyal, o deyil də 6. Aydındır. Rəqəmi təkrar etməklə. Permutasiya işlədik. 3 rəqəm ədədlər həmişə permutasiyalandır. Ümumiyyətlə, heç bir çox rəqəm ədəd kombinizonu həll olunmur. Bizə neçə rəqəm verilibdir? 1, 2, 3 rəqəm verilibdir. Neçə rəqəm istəyir? Bəs 3 rəqəm istəyir. O da sağa yazılır. Verilən rəqəmlərin sayı sola, neçə rəqəmin istədiyi sağa yazılır. 3 faktoriyal o da oldu 6 dənə. 59, 60 bəyinli suallardır. Permutasiya n-dən n faktoriyal olduğuna görə, permutasiya n plus 2-dən n plus 2 elə n plus 2 faktoriyaldır də. Bölünsün n plus 1-dən n plus 1 elə n plus 1 faktoriyaldır. Bərabər neçəyə? 4-in minus 7-yə. Hər zaman nə dedim? Böyük faktoriyal açıq. Sürətdəki daha böyükdür deyə. Sürəti balacaya qədər açsan. N plus 2, 1 vaid azalt. N plus 2-nin 1 vaid azalında n plus 1 eləyir. Elə burada faktoriyal qoyusaqla ki, məxrəzdəki ilə nə olsun? Məxrəzdəki ilə ixtisar getsin. Bərabər 4-in minus 7-yə. N plus 1 faktoriyala getdi. Qaldı N plus 2 bərabərdir 4N minus 7-yə. Mənfi 7 gəlsin 2-nin yanına müsbət olsun. Bu N gəlsin 4N-in yanına 4N minus 7 olsun. Kəsəndə işarəsi dəyişir. Burada 9 qaldı, burada 3N qaldı. N də vəri 9, 3-ə böləndə 3. Cavabı 3. Sonra gəldi bu sual. N plus 3, N plus 3 elə nə deməkdir? N plus 3 faktoriyal deməkdir. N plus 2, N plus 2 elə N plus 2 faktoriyal deməkdir. Həmişə belədir bu. Bərabərdir 5N minus 5-ə. Böyük bacıya qədər açıq. N plus 3 daha böyükdür. N plus 3, 1 vaid azaldı.
M plus 2 burada faktoriya koyup saxlayıram ki nəxrəcindən getsin. İxtisac edinə qədər açsın da elə bir ki. 5M minus 5. Bunlar ixtisac etdi, qaldı. M plus 3 bərabərdir 5M minus 5. N sağa mənfi 5 sonrakisində burada 8, burada 4 eləyəcəkdi. N də bərabərdə 8, 4 bölündə 2. Buna cavabı oldu 2. 61 nömrəli sual. Və 62 nömrəli sual. Deməli, n-dən n-5 şartı nə deməkdir? Bax, permutasiya düsturu hər zaman bilməliyik. Mən praktiki asan yollarla işləsəm də düsturu hər zaman bilməliyik. Permutasiya n-dən k-nın düsturu əzbərdən bilməliyik. N faktorial, n çıx k faktorial. Bu qaçınılmazdır. Elə sual var ki, biz onu praktiki yollarla çətinləşdirə bilərik. N-dən n-5 nə deməkdir? Permutasiya n-n-5 bərabərdir. N faktorial bölünsün n çıx n çıx 5. N-dən n-5 çıxanda n mənfi olur, 5 müsbət olur. Mötərizədə faktorial. N-dən n-5 çıxanda işarələr dəyişir. Bu n-dən islah gedir. Faktorial vacibdir, diqqət olaq. Qaldı sürətdə n faktorial, məxrəcədə 5 faktorial. Bu ifadənin qiymətini hesabladım, gətirib yerinə qoyuram indi. Kəsir xətti çəkdik. Bunu yerinə qoydum. N faktorial bölünsün 5 faktorial. Vuraq. 5 faktorialın kvadratı nə deməkdir? 5 faktorial vuraq 5 faktorial kvadratı da 2 dənə yazıram ki, belə ixtisar daha rahat görünsün. Bölünsün P n-dən n. N-dən n nə deməkdir? Elə n faktorial deməkdir hər zaman. Sadələşdirək. Bu 5-dən gedəndən sonra sürətdə qaldı n faktorial vuraq 5 faktorial bölünsün n faktorial qalmışdı məxrəcdə. Bunlar da ixtisar getdi qaldı 5 faktorial. 5 faktorial nə deməkdir? Elə 120 deməkdir. N-dən n-6. Yenə sadələşdirirəm. Düstur əsasını həll edirik. Permutasiya n-dən n-6 bərabərdir n faktorial bölünsün n çıxılsın n çıxaldı. N-dən n-6-nı çıxanda şərələr dəyişir. Minus n plus 6. Bax, diqqətlə baxın, faktorial var burada. Faktorial. Burada n-dən getdi, qaldı n faktorial bölünsün 6 faktorial. Bunu sadələşdirib gətirib yerinə qoyuram. Deməli n faktorial bölünsün 6 faktorial. Vuraq 6 faktorialın kvadratı 6 faktorial vuraq 6 faktorial kimi yazıram ki, ixtisar daha rahat görəsiniz. P n-dən n nə deməkdir? Məxrəc P n-dən n elə n faktorial deməkdir. Demək, sürətdə qaldı n faktorial. Məxrəcdə 6 faktorial, bölünsün 6 faktorial. Faktorial ixtisar gedir cavab 6 faktorial, o deyilir 720. Deməli, 61-də 120, 62-də 720, 63-dən davam edirik. Kommunizor n-dən 2 nə deməkdir? N-dən başlayırsan, üz aşağı 2 dəfə. 1, bu da 2. N, n-1. Hər dəfə 1 vadə azalırsan da. 2 nə deməkdir? 1-dən 2-yə qədər hasil. Bərabərdir 21. Çarpaz vursan bu 2, 1, 2, 2 vurur. Vuracaq bura. N vurulsun, n-1. Bərabərdir 2 vur 21. Elə də 42. Burada n-in 7 olduğu rahat görünür. Amma 1-dən ətraflı yazılacaq və sual düşər 42 keçdi sol tərəfə. Vurub açıb, kvadrat tənliyi həll edirik. Yenə də viyyət sağ olsun ki, gözəl bir teorem kəşf edibdir. Cəmi ikinci hədinin əksinə hasili sərbəst hədin öz işarəsinə cavab olacaq müsbət 7 və mənfi 6. Cəmi 1 hasili 42. Bura baxa bilmərik biz n-li faktorialda mənfilərdən söhbət getmir. Cavab 7. Yəni n qayda ilə n, n-1, 1 vur 2 bərabərdir 28-ə. N vurulsun, n-1 bərabərdir. Bu 2 vurulacaq, 28-ə vurulacaq, 56. Vurub açıb sol tərəfə yığıram, n kvadrat çıx, n. Burada n 8 olduğu rahat görünür də, 8 vur 7-yə 56 edir. Yəni, variantda sual olarsa, bir başa tapa bilərsiniz. Amma mən yenə də Viet Kaga'nın teoremini həll edirəm ki, cəmi 1 və Viet Kaga deyir ki, Kaga bunları vuranda ikinci yox, sərbəst həddin öz işarəsində bir yerdə. Hansı həddən hasılı mənfi 56 edir, amma cəmi də 1 eləsin. 8 və mənfi 7. Bunu sürətli tapmaq üçün sadəcə vərdişdir şahidlər. Bu, heç bir şey, qeyri-adi bir şey təşrif eləmir. Sadəcə vərdişdir. Bunları vərdişdən çoxlu-çoxlu işləsəniz, siz də bu formada sürətli tapa biləcəksiniz. 65. Bunlar bəlkə belə hamısını kəsmişdi. Qutuya ən çox bir məktub atmaqla 3 müxtəlif məktubu 9 poçtkasını atmaq olar. Diqqətlə baxaq şahidlər. Üstünə qırmızı, yaşıl,
köy rəhlində və qara rəhlində məktubumuz var. 9 dənə postkursant alacağıq. Amma tutaq ki, göy məktubu bura atsaq, başqa bir məktub ata bilmərik. 3 müxtəlif məktub, ən çox bir məktub, hər qutuya ən çox bir dənə məktub ata bilərik. O zaman birinci göy məktubumuz 9 qutunun hər birini atıla bilər. Birinci göy məktubumuz üçün 9 dənə hal var. Buraq. İkinci, qırmızı məktub atmaq istəyirəm. Qırmızı məktubu qalan 8 dənədəsindən hər hansı tutaq ki, atdım bura. Qırmızı məktub atıldı bura. Qırmızı məktubu 9 dənədən 8-ini ata bilərəm. Qırmızı məktubun 8 halımız var. Aydındır. Və növbəti məktubumuz isə digər ikisini atmışam. İkisini artıq istifadə olunub da postkurtların. Digər 7 halımız var. Tutaq ki, bunu da atdıq bura. Və bu axırıncı qara məktubumuz isə 7 halımız var. Onun üçün 7-ci deyək ki, 7 dənə qutulardan birini ata bilərik. Aydındır. Göy yaşıl məktubumuz üçün 9 qutunun hər birini ata bilərik. Yaşıl məktubun atdığı yerdə qırmızı məktub atılmayacaq deyə qırmızı məktub üçün 8 dənə mümkün halımız var. Qırmızı və yaşıl atıldığı yerə bu qara məktubumuz atılmayacaq deyə qara məktub üçün 7 dənə mümkün halımız var. 9 və 8 0 7. O da oldu 504. Cavab 504. 65 nömrəli sualda. Bu getdi. 66-nı işləyək. 66-cı sual. Sexdə 7 usta işləyir. Hərəsində bir növ detal hazırlamaq tələb olunur. Deməli, 1, 2, 3, 5, 6, 7. 7 dənə ustanı görürsünüz. Hamısı bizə baxırlar. Stol, divan, şkaf, askan və s. Deməli, hər birinə, hərəsində bir növ deyirsə, demək 7 növ bizim 7 növ hazırlanacaq materialımız var. Məsələn, birinci stol, sonra stol, öbürsü divan, öbürsü şkaf. Hərəsində bir növ veriləcəkdir. Onlardan üçünə neçə üsulə vermək olar? Misal üçün, şahidə. Birinci, misal üçün deyirəm, hər hansı birinci seçmək olar. Birinci ustaya tutaq ki, birinci ustaya 7-sini də vermək olar. Yəni, 7 dənə ləvazimat, stol, divan, şkaf. Birinci üçün 7 dənə mümkün hal var. 7 vurulsun. İkinci ustaya tutaq ki, artıq birinciyə verdiyim məhsulu verməyəcəm də. İkinci üçün 6 dənə hal var. Yəni, ikinci usta həm stul, həm divan, həm şkaf, həm askan və ya digər 6 dənə mümkün bu bizim detalların hər birini hazırlaya bilər. İkinci üçün 6 dənə mümkün hal var. Və üçüncü ustaya mən tapışıq verəndə birinci və ikinciyə verdiyimi vermədim. Yəni, birinciyə stul vermişəmsə, ikinciyə stul tapışıq vermişəmsə, artıq üçüncüyə digər 5 dənə mümkün halımız var. 5-dən birini verəcəm, düzdürmü? Və digər üçün də 5 dənə mümkün hal var. Yəni, o deməkdir ki, üçüncü ustaya divan, şkov, asıl qanəvin, ayaqqabı düzəldən və yaxud da nəsə belə bir şey verə bilərəm. Yəni, birinciyə verdiyimi tapışıqı ikinciyə verməyəcəm. İkinciyə verdiyim tapışıqı üçüncüyə verməyəcəm. Beləliklə, birinci üçün 7 mümkün hal var. İkinci üçün 6 mümkün hal var. Üçüncü usta üçün 5 mümkün hal var. 7 vur 6 vur 5 orada olacaq 210. Cavab olacaq 210. İndi mən bunları eyni qayda ilə permütasiyonu həll edəcəm. 60-ı yazdım, 8-ci növbəti sualda növbəti şeydə izah edəcəm, çoxdan növbəti səhifədə. Bunların hər birini kombinasiyonla permütasiyonu deyilmək olar. Yəni, 9 dənə post qutumuz var, 3 müxtəlif məktubumuz var, məktublar müxtəlifdir deyə və 1 dənə post qutusu atılan məktubda gəl qutuya atılmayacaq deyə permütasiya 9-dan 3-də deyə bilərdik. Belə daha izahlı olurdu. Yəni, bu formada deməyəm daha izahlı olur. Onun görə belə deməmişdim bayaqlar. 9, 8, 7. Cavab zətən eyni şey alınacaqdır. Və 7 dənə usta var. Hərəsində müxtəlif bir işlər verirəm və 3 müxtəlif ustaya verəcəm tapışıqları. 7 ustadan 3-ü ya da 7, 6, 5. Permütasiyanı deyilmək olar. Sadəcə belə izahlı verirsəm, daha yaxşı başa düşürsəniz, düşmüş olarsınız kimi. 67, burada 70-də yəqin dayandırarıq videomuzu. 67-68. Deməli, 3 vurulsun, 67-ni zahir edirəm, 3 vurulsun, permütasiya n-dən 2 nə deməkdir? N vurulsun, n minus 1 deməkdir. Yəni, 2 dənə hasil. Üstə gələk, 54, bir saniyə bunu aşağıdan yazın. Burada yer tutacaq. Deməli, 67-ni həlli, 3 vurulsun, permütasiya n-dən 2, n vurulsun, n minus 1. Yəni, n-dən başlayaraq 2 dənə hasil. N, bir də n minus 1, 2 dənə hasil. Üstə gələk, 54, bərabərdir. 3 n-dən 2. Yəni, 3 n vurulsun, 3 n minus 1. 3 n-dən başlayaraq üzə aşağı 2 dənə hasil. 3 n, 1 vaid azaldı, 3 n minus 1. Burada 3, elə bir ki, permütasiyanın qabağından deyil, indeksdədir. Qarışdırmayaq. Və bunu da vurub açacağım da, bu 3 n deməkdir. Nə olsun? 3 n vuranda n eləyir, 3 n kvadratı. Bu 3 n-i mənfi 1-ə vuranda mənfi 3 n. Topla 54.
bərabərdir 3n, 3n vuranda 9n kvadratı minus 3n. Bu 3n kvadratı keçəcək sağ tərəfə. 9n kvadratı minus 3n. Deməli 3n kvadratı keçdi sağ tərəfə. Oldu minus 3n kvadratı. Mənfi 3n keçdi sağ tərəfə. Oldu müsbət 3n. Və 54 keçdi sağ tərəfə. Oldu mənfi 54. Bərabərdir nəyə? 0. 9n kvadratı çıx 3n kvadratı. Elə 6n kvadratı. Mənfi 3n müsbət 3n getdi. Minus 54 bərabərdir 0. 6n kvadratı 54 keçdi sağ tərəfə. Müsbət 54 oldu. N kvadratı 54 6-ya bölündü. 9 insan kvadratı 9 eləyər. Müsbət 3-ün mənfi 3 burada lazım deyil. Natural soruşur cavab 3. O zaman 68-ci növbəti sualda növbəti səhifədə həll edirəm. Burada sən demək çox yer tuturmuş. 68. 2 vurulsun. Permütasiya n-dən 2. Yəni n bir də n minus 1. N-dən başlayaraq 2-dən hasil. Üstəgələk 72. Permütasiya 2-n-dəndir. Yəni 2-n-dən başlayaraq 2-dən hasil. 1 2-n, bir də 1 vaid azalmış. 2-n minus 1. Vur basıram bunu. 2-n kvadratı. Bu 2-n-i mənfi 1-ə vuranda mənfi 2-n. Topla 72. Bərabərdir. Vur basıranda 2-n 2-nə vuranda 4-n kvadratı. 2-n-i mənfi 1-ə vuranda mənfi 2-n. Elə bu sağ kisində mənfi 2-n müsbət 2-n islah gedəcəkdir. Qaldı burada 2-n kvadratı. Topla 72. Bərabərdir. 4-n kvadratı. 2-n kvadratı keçsə sağ tərəfə 4-n kvadratından çıxılacaq 2-n kvadratı. 72 qalacaq elə bir ki yerində. 4-n kvadratı çıx 2-n kvadratı ilə 2-n kvadratı eləyər. Bərabərdir 72-yə. N kvadratı 72-ni 2-yə böldük. 36. N bərabərdir 6. Neçənin kvadratı 36 eləyər. Natural olaraq cavab 6 oldu. 69 nömrəli sual. Yəqin 70-lə bərabər bunu eləməyə vaxt çatar. Deməli, 69 işləyirəm. Permütasiya 6-dan 4 nə deməkdir? 6, 5, 4, 3. Yəni 6-dan başlayaraq 4 dənə hasil. 1, 2, 3, 4 dənə hasil. Çıxaq. Permütasiya 5-dən 3 nə deməkdir? 5-dən başlayaraq 3 dənə hasil. 5, 4, 1 də 3. Permütasiya 3-dən 3 nə deməkdir? 3 faktorial deməkdir. 3 faktorial nə deməkdir? 3 vur, 2 vur, 1 deməkdir. Bu 3, bu 3 apardı. 4-ü 2-yə böləndə qaldı burada 2. Deməli, hesablayacaq da bunu neyəyək? 6 dəfə 3-ün 18, 5 dəfə 4-ün də 20. Çıxaq, 5 dəfə 2-nin də 10. Və 2 dəfə 18-ün 36, 360, minus 10. Cavab oldu 350. Bu sualın cavabı 350 oldu. Və nəhayət 70-ci sualımız. Permütasiya 7-dən 4. Yəni, 7-dən başlayaraq 4-dən hasil. 7, 6, 5, 4. 4-dən hasil. Minus. Permütasiya 6-dan 3. Yəni, 6-dan başlayaraq 3-dən hasil. 6, 5, 4. 3-dən hasil oldu mu? Və permütasiya 3-dən 3-dən deməkdir. 3-dən faktorial. 3 faktorial nə deməkdir? 3, 2, 1 deməkdir. Deməli, bu 3, 6 ilə gedər qalar. Burada 2. Bu 2, 4 ilə gedər qalar. Burada 2. Bunları vuraqda nə edək? 7 dəfə 6-ın 42, 5 dəfə 4-ün 20. Minus, bu 2, bu 2, bu da 5. 2, 2, 4, 5, 20. 2 dəfə 42-ün 84, yəni 840, minus 20, 840-dan 20 çıxanda 820 qalar. 820, bu sualın cavab 820. Burada videomuzu dayandırırıq. Görüşərik, hələlik.